Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası üzrə komissiyanın ilk iclası keçirildi. Növbəti görüşdə hansısa konkret sənədin ortaya qoyulmasını gözləyirik. Xarici İşlər Naziri Ceyhun Bayramov belə deyib. Bundan başqa nazir həmçinin sonuncu Brüssel görüşünün nəticələri, kommunikasiya xətlərinin açılması kimi məsələlər barədə də açıqlama verib. Azərbaycanın post-münaqişə dövründə normallaşma istiqamətində sistemli addımlar atdığını vurğulayan Xarici İşlər Naziri Ceyhun Bayramovun sözlərinə görə, Brüssel görüşlərində sənəd imzalanmasa da yaxşı nəticələr əldə olunub, diskussiya aparılıb və mövqeylərin yaxınlaşmasına nail olunub. Bu istiqamətdə vacib məsələlərdən biri də sərhədlərin delimitasiyası məsələsidir. İşğal faktı ilə əlaqədar delimitasiya ilə bağlı 30 ildə əməli addımlar atılmadığını deyən nazirin sözlərinə görə, işğal faktına son qoyulması ilə bu məsələnin leqal çərçivədə həllinin zamanı çatıb. Belə ki, artıq Brüssel görüşündən sonra ilk birgə iclas baş tutub. Bu, təbii ki, böyük bir yolun başlanğıcı və birinci, ilk bir addımı idi. Məclisdən aldı, biz bunu çox vacib və önəmli və Brüssel görüşünün də çox konkret bir nəticəsi kimi qəbul edirik. Demək olar ki, bütün məsələlərlə bağlı ən azı diskussiya zamanında mövqelərin çox yaxın olması nail olunmuşdur. Və yaxın zamanlarda baş nazirlərin müavinləri səviyyəsində növbəti görüşün keçirilməsi, biz güman edirik ki, həmin o görüş zamanı artıq hansısa ortaya bir sənədin qoyulmasını gözləyirik. Nazirin fikrincə, bu istiqamətdə ən mühüm məsələlərdən bir digər isə kommunikasiya xətlərinin açılması istiqamətində işlərin aparılmasıdır. Xarici İşlər Naziri əlavə etdi ki, bu istiqamətdə Azərbaycan İranla əməkdaşlıq edib, yaxın zamanlarda isə növbəti addımlar atılacaq. Ermənistan sərhədi doğru gedən istiqamətlər üzrə iş icra əmsalı kifayət qədər yüksəkdir və 2023-cü ildə həm dəmir yolunun, həm avtomobil yolunun inşası Azərbaycan ərazisində başa çatacaq. Mart ayında İran İslam Respublikası ilə razılıq əldə edilmişdi, orada da çox əməlli tədbirlər həyata keçirilir və biz düşünürük ki, bu yaxın zamanlarda biz növbəti addımların şahidi olacağıq ki, yəni istənilən halda Azərbaycan İran ərazisi üzərindən də yəni alternativ görüşlər vasitəsilə yolun çəkilməsi işi davam edəcək. Nazir Ceyhun Bayramov onu da bildirdi ki, Ermənistan Xarici İşlər Naziri ilə olan telefon danışıqları görüşlərdə əldə olunan razılaşmaların icrasının həyata keçirilməsi ilə bağlıdır. Hazırda isə növbəti telefon danışığının olacağı ilə bağlı tarix yoxdur. Ancaq ehtiyac olacağı təqdirdə növbəti telefon danışıqlarını istisna etmirəm deyə Xarici İşlər Naziri qeyd etdi. Pərvin Muradzadə, Sənan Kərimli, ATV Xəbər.